Qadınlar hər zaman gözəl görünmək istəyirlər. Bunun üçün də ataların gözəllik ondur, doqquzu dondur deyimini əsas götürüb, dəbin bütün yeniliklərindən faydalanmağa çalışırlar. Dəbli görünüşü isə səliqəli və baxımlı dırnaqlar tamamlayır. Son zamanların ən geniş yayılmış trendlərindən biri müxtəlif rənglərdə və formalarda qaynaq olunan dırnaqlardır. Zərli laklar bu il çox dəbdədir. Mən hər zaman xanımlara deyirəm ki, sadə tonlara elə də üstünlük verməyin. Çünki dırnaqlar həm də bizim bir aksesuarımız sayılır. Nə qədər dəbli, nə qədər gözəl olarsa, geyimlərimizə də o qədər, belə deyim, gözəllik qatacaq. Əhval ruhiyyəmizi daha da gözəlləşdirəcək. Adətən gillak daha çox dəbdədir və xanımların ən çox etdiyi də gillakdır. Dırnaqları həm sağlam qalır, qırılmır, zamanla uzanır. Ona görə də mən gillakı xanımlara məsləhət bilirəm. Amma bir məsələni də diqqətdən kənar qoymaq olmaz. Manikür ustası kimi fəaliyyət göstərənlərin bəzisi qeyri-peşəkar şəkildə bu işlə məşğul olur, keyfiyyətsiz ucuz vasitələrdən istifadə edirlər. Bu isə bir sıra fəsadlara gətirib çıxarır. Dırnaqlarımızı biz qaynaq olunarkən mütləq profesionallara müraciət etməliyik və baxmalıyıq ki, burada sterilizasiya qaydalarına düzgün əməl olunur, yoxsa olunmur. Əgər belə bir problemlər yaranarsa, ilkin növbədə dırnağın mayasına infeksiya keçə bilər. Bundan əlavə dırnaqlarda sink və dəmir çatışmazlığı yarana bilər. Bu da dırnaqların tez bir zamanda qırılmasına səbəb olar. Əlavə olaraq allergik, hər hansı bir allergiyası olan xəstələrimizdə, vətəndaşlarda bu vasitələrdən istifadə olunanda allergiya baş verə bilər. Mütəxəssislər bildirirlər ki, dırnaq qaynağı və şellak peşəkar kosmetoloqlar tərəfindən həyata keçirilməli, gigiyenik normalar mütləq gözlənilməlidir. Gözəllik qurban tələb etsə də, bu qurban sizin sağlamlığınız olmamalıdır. Tərlan Mahmudova, Nilufər Səlim, Emin Tağıyev, Tələ Səhər.